Salam dəyərli abituriyentlər, hər vaxtınız xeyir. Bugün sizlərlə mövzu sınaq 5, yəni elastlik qüvvəsi mövzusu qəbula düşmüş və düşmə ehtimalı olan sualların sınağıdır. Onların izahına baxırıq indi. Gəlin başlayaq. Birinci sual deyir ki, çubuğun mütləq uzanması 3 dəfə azaldıqda kinetik enerji necə dəyişər? Yəni x-i deyir ki, 3 dəfə azaltdıq. Biz ilk öncə burada potensial enerjini tapmalıyıq. Görək hələ potensial enerji mütləq uzanmadan necə asılıdır. Biz də bilirik ki, potensial enerji kx kvadratı bölünsün 2-dir. Yəni x-dən kvadratik düz asılıdır. X 3 dəfə azalanda potensial enerji 9 dəfə azalır. Bu zaman biz də bilirik ki, tam mexaniki enerji, yəni tam enerji kinetik enerji ilə potensial enerjinin cəmidir. Ki tam enerji sabit olduğuna görə potensial enerji 9 dəfə azalanda kinetik enerji 9 dəfə artmış olacaq. Cavab oldu A variantı. Yəni bu 9 dəfə, yəni kinetik enerji 9 dəfə artacaq, potensial enerji 9 dəfə azalacaq və tam enerji nəticədə sabit qalacaq. Cavab oldu A variantı. İkinci sual deyir ki, Ozlarına tətbiq olunan 120 Newton təsiri ilə 120 Newton qüvvənin təsiri ilə elastikliyə 30 sm uzan yayın sərtliyi. Biz bilirik ki, elastlik qüvvə F bərabərdir KX düsturuna hesablanır. Biz buradan K-nı tapsaq, yəni sərtliyi F bölünsün X alacağıq. Bu da bərabərdir. Qüvvə nə qədərdir? 120 Newton. Yazırıq 120 bölünsün. Uzanma 30 santimetr, yəni 0,3 metr. Bu da bərabərdir 120 elədi 400 Newton bölünsün metr. Sərtliyimiz oldu 400 metr. Üçüncü sual deyir ki, ə, elastiklik qüvvəsinin modulunu, yəni F-in delta L-dən, yəni o mütləq uzanmadan yayın uzanmasından asılı qrafik verilmişdir. Alfa bucağının tangesini hesablayın. Ümumiyyətlə uşaqlar belə qrafik olanda həmişə bucağın tangesini tapmaq üçün bizə tanges lazımdır. Tanges tapmaq üçün buradan bir dənə perpendikulyar endiririk. Ə, yəni mütləq uzanmaya perpendikulyar endiririk. Alfa bucağı, yəni tangens alfanı tapanda tangens alfa necə idi? Həmişə qarşı katetin bitişik katdə olan nisbətidir. Bu hündürlük nədir? Bizdə f deyil. Bu da x-dir. f bölünsün f bölünsün x. Yəni mən delta L-i x-dən işarə elədim. Heç bir fərqi yox. Delta L də yaza bilərdim. Deməli, tapdım ki, tangens alfa f bölünsün x-dir. Həmçinin bizim başqa bir tərəfdən də k bərabərdir x var da. F bərabərdir kx var daha doğrusu. Buradan da k-nı tapanda f bölünsün x-dir. Deməli, f bölü x-i elə özü nəyə bərabərdir? K-ya, o da özü tangens alfaya bərabərdir. Aydındır? Deməli, nəyə bərabərdir? Bucağın tangesi elə k-ya bərabərdir. Növbəti sual, dördüncü sualdır. Deyir ki, dinamometrin köməyi ilə 700 kiloqram kütləli yükü 10 metr bir saniyə təcili şaquli yuxarı qaldırılan zaman sərtliyi 35 Newton bölü metr olan dinamometr yayın uzanmasını hesablayın. Aha. Biz bilirik ki, şaquli yuxarı göndər. P ilə özü bərabərdir F-ə. Bu da bərabərdir M vurulsun J plus A olurdu. Dəyərləri yerinə qoysaq 700 qram deyir, yəni 0,7 kiloqram vurulsun 10 üstə gəlinsin 10. Təcil də 10-dur. Bu da bərabərdir. 20-ni də 0,7-yə vuranda elədi 14 Newton. Aydındır? Biz tapdıq ki, F bərabərdir 14 Newton. Aha, indi F-in elastlik qüvvəsində Kx olan düsturundan biz x-i tapa bilərik də x bərabərdir. F bölünsün K-dır. Bu da bərabərdir. 14 bölünsün. Sərtliyi də 35-dir. Elədi. Deməli, 7 x çarpanında 2, 7 x çarpanında 5, 0,4 metr. Bu da 40 santimetr. Aha. Beşinci sual baxırıq.
Üfüqi səthi üzrə hərəkət edən cismə səətin göstərdiyi reaksiya qüvvəsi 48 Newtondur. M bərabərdir 48 Newton. Aha. Cismə təsir edən sürtünmə qüvvəsi F sürtünmə bərabərdir 12 Newton. Cismlə səət arasında bizdən münü istəyir. Aha, əla. Biz bilirik ki, F sürtünmənin düsturu vardı. Mü N. Buradan da biz mü'nü tapanda F sürtünmə bölünsün N'dir. Bərabərdir 12 dəyərləri yerinə qoyduq. 48 elədi 1 bölünsün 4 0,25. Biz də həmçinin bilirik ki, mü 0-la 1 arasında qiymətləri alır həmişə. Yəni 0-dan böyük ala bilməz. Aldıq ki, sürtünmə əmsalı nə qədərdir? 0,25. 6-cı suala baxırıq. Kütləsi 15 kiloqram olan cismə təsir edən dartı qüvvəsi sürüşmə sürtünmə qüvvəsindən 4 dəfə çoxdur. Yazırıq ki, dartı qüvvəsi F dartı bərabərdir 4F sürtünmə. Cismin təcil də bizə verib 2 metr bölünsün saniyə kvadratı. Cismə təsir edən sürtünmə qüvvəsi. Biz bilirik ki, dartı qüvvəsi, buradan şərt yazıram. Dartı qüvvəsi böyükdürsə F sürtünmə cisim yeniləşən hərəkət eləyəcək, düzdür? Aha. Bu zaman yazıram ki, F dartı çıxılsın F sürtünmə bərabərdir EMA. Newtonun ikinci qanunu yazdım. F dartı nə qədərdir? 4F sürtünmə. 4F sürtünmə çıx F sürtünmə bərabərdir EMA-dır. 3F sürtünmə bərabərdir EMA. Nə istəyir? Sürtünmə qüvvəsi. F sürtünmə də bərabərdir EMA bölünsün 3. Dəyərləri yerinə qoyuruq. Kütləmiz nə qədərdir? 15. Təcil nə qədərdir? 2. Bərabərdir 10 Newton. Cavab oldu C variantı. Növbəti sual 7-ci sualdır. Deməli, 7-ci sualda deyir ki, üfüqi səth üzərindəki sükunətdə olan cisimlərə təsir edən sükunət sürtünmə qüvvələri modulca bərabərdir. Aha, sürtünmə qüvvələr modulca bərabərdir. Əla. Bu cisimlərə təsir edən dartı qüvvələrin modullarının F1 böl F2 nisbətini hesablayın. Aha. Modulca bir-birinə bərabərdir. Ümumiyyətlə, biz gəl ikinci cisimdən başlayaq. İkinci cisimdən başlayaq. Biz bilirik ki, müəyyən bir alfa bucağı altında qüvvə təsir eləyirsə, yəni bu F2, bunu biz ayırırıq toplananlara, yəni proyeksiyalara ayırırıq. F-in Y oxu üzrə proyeksiyası və X oxu üzrə proyeksiyası. Biz də bilirik ki, bucağa bitişik olan tərəf həmişə kosinus, yəni F2 kosinus alfa ilə işarə olunur, yazılır. Y isə F2 sinus alfa ilə işarə olunur. Aha. Bu bizə birinci şərtdə deyir ki, üfüqi səth üzərində. Üfüqi səth üzərində dediyinə görə biz yalnız bunun x oxu üzrə proyeksiyasına baxarıq. Yəni bunu üfüqi səth üzrə aparan qüvvə yalnız F2 kosinus alfadır. Budur bizi sağa aparan qüvvəmiz. Yuxarı F sinus alfa aşağı ilə mj ilə bir-birini kompensasiya eləyir və yuxarı aşağı hərəkət eləmir. Sadəcə F2 kosinus alfa ilə hərəkət eləyir. Aha. Biz bunu yazdıq. İndi deyir ki, sürtünmə qüvvələri bərabərdir. Sürtünmə qüvvələr bərabərsə, onda burada yazırıq ki, elə F sürtünmə nəyə bərabərdir? F2 kosinus alfaya, düzdür? Aysa. Onda burada da elə üfüqi istiqamətə hərəkət edirsə, elə F1 özü ilə bərabərdir F sürtünməyə. Onda F sürtünməni 2 dənə bərabərlikdən aldıq. Bu zaman yazırıq ki, tənlik yazırıq. F sürtünmə bərabərdir F1. Növbəti dəfə yazırıq ki, F sürtünmə bərabərdir F2 kosinus alfa. Buradan yazırıq ki, tərəf-tərəfə bölsək, yazırıq ki, F1 bölünsün F2 kosinus alfa bərabərdir 1-dir. Düzdür? Deməli, F1-in F2-yə olan nisbətini istəyir. Onda F1, buradan yazıram ki, F1-in F2-yə olan nisbəti 1 bölünsün kosinus alfa elə. Yəni, tərəf-tərəfə bölsək, F1 bölünsün
F2, F2. Kosinüs alfa nə qədərdir? 0,8. Bərabərdir 1-dir. Buradan F1'i tapsam, F1 bərabər olacaq, F1 bərabər olacaq 0,8 F2'yə. F1 bərabər 0,8 F2'yə yerinə qoysam elə F1 bölünsün F2'yə, yəni 0,8 F2 bölünsün F2'yə, elə bərabərdir, cavab olacaq 0,8. Cavab olacaq D variantı, yəni 0,8. Aha. Və biraz uşaqlar burada qarşılığı oldu. Belə deyək də, yəni bu burdan təzədən yazıram. Buradan yazıram. Yəni f sürtünmə f1 bölünsün f2 kosinüs alfaya da bərabərdir 1-dir tərəf-tərəfə bölsək. Buradan tapırıq ki, f1 özü nəyə bərabərdir? Elə f2 kosinüs alfaya bərabərmiş. Bizdən də f1 böl f2 nisbətini istəyir. Yerinə qoysaq f1 nə qədərdir? F2 kosinüs alfa bölünsün F2'ye. Bu da bərabərdir elə kosinüs alfaya. Kosinüs alfa da bizə verir 0,8. Elədir 0,8. Cavab D variantı. Növbəti sual. Aha. Deyir ki, 40 Newton qüvvə ilə dartılan 20 kiloqram kütləli cisim sükunətdə olarsa, ona təsir edən sükunət sürtünmə qüvvəsinin qiymətini hesablayın. Əgər cisim sükunətdə olarsa, yenə bu F-dir, bunu proyeksiyalara ayırırıq. Bunun Y oxu üzrə proyeksiyası, bunun X oxu üzrə proyeksiyası. Bizə dedik ki, bayaq bucağa bitişik tərəf F kosinus alfa, digər tərəf isə olacaq F sinus alfa. Aha, sükunətdə olduğuna görə F dartı qüvvəsi ilə F sürtünmə qüvvəsinə bərabərdir. Biz burada deməli bunun mg ağırlığı ilə F sinus alfa bir-birini kompensasiya eləyir. Yəni yuxarı aşağı hərəkət edə bilmir. Buna görə də bunu sadəcə hərəkətə gətirən qüvvə F kosinus alfadır. F kosinus alfa da elə özü F sürtünməyə bərabər olduğuna görə sükunət sürtünmə qüvvəsinin qiymətini hesablayın. Aha, sükunət sürtünmə qüvvəsinin qiymətini hesablayın. Bu da bərabərdir. Yazırıq ki, F sürtünmə bərabərdir ilə F dartı vurulsun nə? Daha doğrusu yəni bura F dartıdır. F dartı kosinus alfaya. Bu da bərabərdir. Dartı qüvvəsi nə qədərdir? 40. Kosinus alfa nə qədərdir? 0,6. Bu da bərabərdir. Eləyir 24 Newton. Aha, 9-cu sual. Kütləsi 6 kiloqram olan cismi mail müstəvi üzrə yuxarı istiqamətdə bərabər sürətlə qaldırılan qüvvənin qiymətini hesablayın. Deməli, biz ilk öncə buradan biz qüvvələri göstərməliyik. Bunu aşağı doğru bir mg qüvvəsi dartır. Ağırlıq qüvvəsi aşağı. Dayağa perpendikülər istiqamətdə bir reaksiya qüvvəsidir. Bu zaman bunu mg-ni proyeksiyalara ayırır. Bu oldu alfa. Bu oldu nə? Mg kosinüs alfa. Bu tərəf oldu mg sinus alfa. Aha. Deməli, bunu n-lə bu mg kosinüs alfa bir-birini kompensasiya etdiyindən f dartı qüvvəsi aha, yəni yuxarı qaldıran qüvvə ilə özü f sürtünməyə bərabərdir. O da nəyə bərabərdir? Mg sinus alfaya. Bu da bərabərdir. M nə qədərdir? 6, J nə qədərdir? 10. Sinus alfanı da sinus alfa. Bu bucağın alfası qarşı katetin hipotenuza olan nisbətidir. Yəni 30 bölünsün 50. Aha. Bu da bərabərdir. Bu da bərabərdir. Deməli, getdi. Ee, Bu da bərabərdir. 6 vur 2, 12, 3,6. Deməli, 36 santimetrə çevirməliyiz. Metrə çevirməliyiz. Bu santimetrdir. Metrə çevirəndə eləyir 3,6 Newton. Aha. Yəni F artı bərabər 3,6 Newton. Növbəti sual. Növbəti sual. Kütləsi 20 kiloqram olan cismi hərəkət tənliyi verib bizə cismə 10 Newton sürtünmə qüvvəsi təsir edir.
Dartı qüvvəsini hesab edilir. Biz buradan görürük ki, cisim bərabər yeyinləşən hərəkət edir. Niyə bərabər yeyinləşəndir? Çünki həm sürəti və təcili də müsbətdir. Yəni müsbət V0T AT kvadratı bölü 2. Hər ikisi müsbət olduğuna görə bu yeyinləşən hərəkət edir. Yeyinləşən hərəkətdə də biz bilirik ki, F dartı qüvvəsi böyükdür F sürtünmə qüvvəsinə və Newtonun ikinci qanunu yazanda F dartı çıx F sürtünmə bərabərdir MA-dır. Aha. Biz buradan təcili tapaq. Biz birinci təcili tapaq. Təcil bilirik ki, koordinatın ikinci tərtib törəməsi. Yəni biz bu ifadədən iki dəfə törəmə alsaq, biz təcili alarıq. Amma törəməyə girişməsək belə, girməsək, biz təcili tapa bilərik. Təcil nədir? Həmişə koordinat zaman qrafikində, daha doğrusu koordinat zaman tənliyində, koordinatın tənliyində t kvadratının əmsalının 2 misli təcildir. Yəni t kvadratın əmsalı nədir? 0,2 0,2 vur 2. Elədi 0,4. Metr bölünsün saniyə kvadratı. Metr bölünsün saniyə kvadratıdır. Təcili çatdıq. 0,4. Gəl dəyərləri yerinə qoysaq, dartı qüvvəsini istəyir bizdən. Deməli, F dartı çıxılsın, sürtünmə də 10'dur. Çıx 10 bərabərdir, M vurulsun A-dır. M nə qədərdir? 20 vur 0,4. Buradan tapırıq ki, F artı bərabərdir. 20-ni 0,4'ə vuranda elədi 8 plus 10 elədi 18 Newton. Dartı qüvvəsindən tapdıq. Aha, 11-ci məsələ. 11-ci suala baxaq. 11-ci sual maraqlı məsələlərdən biridir. Deyir ki, sərtliyi K bərabərdir 600 Newton bölü metr olan yay ilə bağlanmış M1 20 kiloqram və M2 10 kiloqram kütləli cisimlər üfüqi səthi üzərində F bərabərdir 140 Newton dartı qüvvəsinin təsirli hərəkət etdirilir. Yayın uzanması Yayın uzanmasını hesab edin. Cisimlər rəqsi hərəkət etmirlər. Cisimlərin sərtlə sürtünmə əmsalları olaraq hər ikisini verib, bizə yeni də verib. Aha, biz burada nə edirik? Biz ilk öncə baxaq görək hərəkət hansı istiqamətə hərəkət. Cisimlərdəki üfüqi səthi üzərində dartı qüvvəsinin təsirində hərəkət edir. Yəni dartı qüvvəsi bunları dartır. Bu F qüvvəsi bunları yəni sol istiqamətdə dartır. Bu zaman M1-də də bir F sürtünmə yaranacaq. Yəni F sürtünmə 1, M2-də də sürtünmə yaranacaq. Hansı qüvvə? F sürtünmə 2. Ay sağ ol. İndi biz bilirik ki F dartı böyük olmalıdır. F sürtünmə 1 ilə F sürtünmə 2'nin cəmindən ki, bu sola istiqamətdə hərəkət eləsin. Yəni dartsın onları. Bu zaman biz Newtonun ikinci qanunu yazanda belə yazırıq ki, F dartı çıxılsın, F sürtünmə 1 plus F sürtünmə 2 bərabərdir M-A-ya. Aha, M-A da həmçinin M1 plus M2 vurulsun A deməkdir də. Onda biz buradan F dartı bərabərdir. Belə yazırıq. F sürtünmə 1 plus F sürtünmə 2 plus M-A'dır. O bizim ümumi haldadır. İndi biz bunu açıq şəkildə yazanda yazırıq ki, belə. Yəni F dartı bərabərdir. F sürtünmə 1 nədir? Mü1 M1J plus mü2 M2J üstə gəlinsin M1 plus M2 vurulsun A'dır. Aha. Burası A'dır. Biz buradan dəyərləri yerinə qoysaq 140 bərabərdir. Mü1 nə qədərdir? 0,2 vurulsun M1 nə qədərdir? Deməli M1 20'dir. Vurulsun 20 vurulsun 10. Üstə gəl mü2 0,4 mü2 0,4 M2 10 vur 10. Üstə gəlinsin 20 plus 10 vur A'dır. Təcili bilmirik nə qədərdir. Biz buradan təcili tapa bilərik də, düzdür? Deməli, hələ ki tapmırıq, belə yazıram, buradan yazıram. Hələ ki bilmirik təcil nə qədərdir. Yazırıq ki, 140 bərabərdir. Deməli, 2 vur 20 elədi 40. Üstə gəlinsin. Bu nə qədər eləyir? Bu da eləyir 40. Üstə gəlinsin 30 vurulsun A'dır.
30 vurulsun A'dır. Aha. 40, 40, 180. Buradan tapırıq ki biz. Buradan tapırıq ki biz. Buradan tapırıq ki A bərabərdir. 140 çıx 80 bölünsün 30. Bu da bərabərdir. Deməli 140-dan 80 çıxanda eləyir 60. 60-ı da 30-a böləndə təcili aldıq 2 metr bölünsün saniyə kvadrat. Təcili aldıq. İndi gəlin baxaq, gəlin baxaq. Biz bu ipdə yaranan gərilmə qüvvəsi nə qədərdir? İpdə yaranan gərilmə qüvvəsi elə elastik qüvvəsinə bərabərdir. Yəni kx-ə bərabərdir. Amma sola istiqamət hərəkət edir. Onda biz də belə yazırıq ki, T gərilmə elə özü bərabərdir nəyə? Kx-ə. Ay sal. Deməli bu kx qüvvəsi, yəni elastik qüvvəsi F sürtünmə 2 qüvvəsindən böyükdür ki, sola gedir. Yəni burada da şərt yazırıq ki, kx böyükdür F sürtünmədən. Onda belə yazırıq ki, kx çıx F sürtünmə bərabərdir M2 vurulsun A-dır. Ondan burada tapırıq ki, kx bərabərdir U2 M2J üstə gəl M2 vurulsun A'dır. Bunları yazdıq, dəyərləri yazdıq. Aha, indi buradan yazıram, buradan yazıram. Daha aydın görsənsin. Aha, deməli KX bizdən sərtliyi də verib də, sərtliyi də 600 vermişdi bizə. Deməli 600 vurulsun X o zaman istəyir bizdən. Bərabərdir. Mu2 nə qədərdir? 0,4 0,4 vurulsun M2 10'dur. Vurulsun 10'dur. Üste gel. M2 ne kadardı? 10 vurulsun 2. 10 vurulsun 2. Buna tapır ki 600x beraberdir 40. Üste gelinsin 20. X de buradan beraberdir. 60 bölünsün 600'e. Bu da beraberdir 0. 1 bölünsün 10. Elədik 0,1 metr. Yani 10 santimetr. Bizim cevabımız oldu 10 santimetr və yaxud da 0,1 metr. İkisi də eyni şeydir. Aydın oldu. Deməli, düsturumuz, fənlimiz belə oldu. Aha, fənlimiz belə oldu. Növbəti sual 12-ci sualdır. 12-ci suala baxaq. Deyir ki, kütləsi M bərabərdir 20 kiloqram olan cisim üfüqi səth üzərində sükunətdədir. Cismin şaquli istiqaməti F bərabərdir 50 Newton qüvvə təsir edir. Dayağın reaksiya qüvvəsini hesablayın. Biz bilirik ki, bu cismə hansı qüvvə təsir edir? Dayağın reaksiya qüvvəsi yuxarı istiqamətdə yönəlir. Bu istiqamətdə yuxarı. N. Və bunu aşağı dartan bir mg qüvvəsi də var da, aşağı hərəkət, ağırlıq qüvvəsi. O zaman n özü nəyə bərabərdir? F plus mg'nin cəminə. M bərabər F nə qədərdir? 50. Üstə gəlsin 20, 200. Dedik 250. Ayrı. 13-cü suala baxaq. Deməli, yalnız sürtünmə qüvvəsinin təsiri ilə verilmiş üfüqi səth üzrə hərəkət edən cismin tormozlanma yolunun həmin cismin kütləsinə asılı qrafik. Biz bilirik ki, nə tormoz müddəti, nə tormoz yolu, nə də tormoz müddəti heç biri kütlədən nədir? Kütlədən asılı deyil. Cavab oldu D variantı. Tamam. Növbəti sual 14-cü sualdır. Tormoz yolunun impulsdan asılı diaqramı verib qrafiki. Deyir ki, sürtünmə qüvvəsinin ən kiçik qiyməti hansıdır? Hansı nöqtədir? Biz də bilirik ki, birinci gəlin S tormoz yolunun ümumi ifadələrini yazaq. S tormoz yolunun birinci ifadəsi necə idi? V0 kvadratı bölünsün 2A. Hər tərəfi M-ə vuranda qalır MV0 kvadratı bölünsün 2 EMA. 2 EMA özü nəyə bərabərdir? EMA özü F sürtünməyə bərabərdir. Düzdür? Aha, bu da bərabərdir. Yazırıq ki, MV0 kvadratı bölünsün 2F sürtünmə. İndi gəl hər tərəfi
Hər tərəfi m-ə vursaq, m kvadratı v0 kvadratı bölünsün 2 f sürtünmə vurulsun m-dir. Bu da bərabərdir. M kvadratı v0 kvadratı bizə verir impulsun kvadratı, yəni p kvadrat. Bölünsün 2 f sürtünmə vurulsun m-dir. Deməli, biz aldıq ki, f sürtünmənin impulsundan və tormuz yolundan asılı qrafik düsturu p kvadratı bölünsün 2 f sürtünmə vurulsun m-dir. Biz buradan f sürtünməni tapanda f sürtünmə bərabərdir. P kvadratı bölünsün 2 s tormuz yolu vurulsun m-dir. Deməli, kütlədən asılı deyil ümumiyyətlə. F sürtünmə qüvvəsi sadəcə impulsdan düz asılıdır, bir də tormuz yolundan tərs asılıdır. Yəni F sürtünmənin kiçik olması üçün tormuz yolu böyük olmalıdır maksimum. İmpuls kiçik olmalıdır. Həmçinin F sürtünmə də kiçik olması üçün. Deməli, biz bu qrafikdə tormuz yolunun ən böyük qiyməti və impulsun ən kiçik qiyməti 2 nöqtəsinə uyğun gələcək. Cavabımız olacaq 2. 3 niyə olmaz? 3 düzdür. Tormuz yolunun ən böyük qiymətinə uyğundur. Amma impulsun da axı ən böyük qiymətinə uyğundur. Buna görə də bizə lazım olan nöqtə hansı olmalıdır? Tormuz yolunun ən böyük, impulsun ən kiçik olan nöqtə, o da 2 nöqtəsidir. Cavab oldu D variantı. 15-ci sual deyir ki, üfüqi müstəvidə sabit dartı qüvvəsi və sürtünmə qüvvəsinin təsirindən hərəkət eləyir. Aha. Cisimlər deyir ki, hərəkət eləyirlər. Hərəkət eləyirsə, bu zaman biz yazırıq ki, hal yazırıq ki, təsir hərəkət və 4 kiloqram kütləli cismin dartı qüvvəsi. Biz ilk öncə gəl birinci bu sistemin təcilini tapaq. Təcil nədir? Son sürətdən çıxırıq başlanğıc sürəti, bölürük zamana. Bu da bərabərdir eləyir 2 çox 8 böl 2 elədi mənfi 3. Mənfi 6 böl 2 mənfi 3. Təcil tapdıq 3. Deməli burada yazırıq ki, F dartı çıxılsın F sürtünmə bərabərdir M-adır. F dartı yoxdur bilmirik. F sürtünmə bizə verib 20. Yazır çıxılsın 20 bərabərdir. Kütlə 4-dür, təcillə mənfi 3-dür. Buradan tapırıq ki, F dartı bərabərdir. Mənfi 12 plus 20 elədi 8 Newton. Yəni cisimimiz zaman keçdikcə yavaşın hərəkət edir və zaman sürəti azalır və axırda gəlib dayanacaq. Və dayandığı üçün F sürtünmə böyük olmalıdır F dartıdan. Həqiqətən də F sürtünmə 20-dir, F dartı 8 Newtondur və cisim dayanacaq. Cavab oldu 8 Newton. Suallarımız bu qədər. Ümidvaram ki, faydalı bir izah oldu. Maraqlı fikirlərinizi, rəylərinizi komment bölməsində qeyd etməyi unutmayın. Sağ olun, salamat qalın. Növbəti quizin izahında, sınağın izahında görüşənədək.